علي فصاحت علي بلاغت علي كرامت مولا علي شجاعت علي شهامت علي رشادت مولا. اهل بیت علیهم السلام پیغمبر و آل پیغمبران روحینه صلوات احسان الله اللهم صل علی محمد و آل محمد. ان بوی اهمیت ذکر همین ذکر صلوات بر محمد و آل محمد. اللهم صلی محمد و آل محمد. دیدیم تیمونن تبرچن منبرن اولنده اهمیت صلوات بر محمد و آل محمد. بیر دنه حدیث محضر و زرزلیم که بزکرون چخلو اهمیتین باشه دوشاون و همیشه عمل الیاون نقدر مطلب وردی بیدن سلاوات دا اون جم جز محرمی بحثیلیسی قطارماز ببین ساده دویده چنارنن چیچی و قدر مطالب اعتقادی اخلاقی علمی و همین بیدن سلاوات دا وارده چی دویده چیچی و قدر و حدیثی دیم سنه نقل ده وار اهل سنتون ده طریقین نقل اولنوب نقل الیان ده عبدالله ابن عمر دی عمرن اغلو به حدیثی نقل لیب دی چه پیغمبرن یاننده بیرید ده زماعت جلدیلر یالانا شهادت وردیلر شهادتلری یالان بی شهادتی دیدیلر بو کشنین الینده اولان دوه اغریب دی شهادت فردیلر که پیغمبر بر اساس ظاهر حکملیدی باطن ننشی یخدی ظاهر حکملیمش مودو که بیینه اولا شاهد اولا یا آندی چلر گروه شهادت فردیلر که بو دونی سرقت الیبدی اغور ریبدی حضرت حکمیردی که او کشنین بارماغلاری قط اولا اما او کشی öz ilə ağzında bir zəmzəm eləyirdi öz-özünə. Deydi, Allahümme salli ala Muhammedin və ali Muhammed. Hatta la yabqa şeyun minəssalat. Allah, Peyğəmbər və ali Peyğəmbərə elə salavat göndər ki, aləmdə də ondan salavat qalmasın. Salavatın axırı nə çatır ki, yəni dinə hayət. Nə qə şey deyil. Özünü barik ələ Muhammedin və al-i Muhammed la yevqa minəl bərəkə şey ol. Allah Peyğəmbər və al-i Peyğəmbərə o qəd bərəkət verir da onlar bir bərəkəti aləmdə qalmasın məcər hamısın onlara verəsən. İlla ki hamısın onlara verəsən. Aparıq da əlin kəsməyə onun vərhəm Muhammedən və al-i Muhammed hətta la yevqa minəl rəhmə şey ol. O qədr rəhməti Peyğəmbər və al-i Peyğəmbərə nazilə də aləmdə rəhmət qalmasın. Tamam rəhmət, bütün rəhmətin almasın. Və səllim ələ Muhammedin və al-i Muhammed hətta la yəbqa minət təslim şeyun. O qədr salam göndər Peyğəmbər və al-i Peyğəmbərə də aləmdə bir dənə salam yerində qalmasın. Çox belə canlı da bu cür danışmaya, bu cür geridi. Elə o cür gedəndə ki, aparilə ərin kəsməyə birdən dəvə danışdı. Dəvə səsə gəldi. Ya Rəsulallah, mən o sahibinin özüyəm, yalan deyib bu cəmaat. Allah, əhl-i beytin qapısında dəvə səsə gəldi. Dedi, ey Peyğəmbər, bu kişi məni sırqət eləməyib, məni uğramayıbdi. Həzrət dəstur verdi, onu qeytərdilər, əlin kəsmədilər. Həzrət ona dedi, dudağın altında nə danışıydın? Nə danışıydın? Tamamı Mədinənin küçələri, kiyabanı, yeri, göyü mələklə dolmuşdu. Sən ağzının altında nə danışıydın dilin altında?
De ya Resulallah, zikrim bu idi. Allahümme salli ala Muhammedin ve ali Muhammed hatta la yebgâ mines salatı şeyyun. Barik ala Muhammedin ve ali Muhammed hatta la yebgâ minel bereketi şeyyun. Verham Muhammeden ve ali Muhammed hatta la yebgâ minel rahmeti şeyyun. Ve sallim ala Muhammedin ve ali Muhammed ta la yabga minet teslimi şeyun. Bunu diyenden sonra Hazret buyurdu, o kadar meleş töküldü bu aleme, senin bu dua ve hatir, bu dua tamam meleşler cemleyibler, havz-ı kovserin kenarında, ruz-ı kıyamette mene tahvil verecekler, ben de sana. O gün senin ele yüzün ışıklanacak, nurani üz Allah sənə verəcək, çehrindən nur vuracaq, qiyafından nur vuracaq, sənin üzün ağ, qardan ağ olacaq. Bu da dedim, bu hədisi bu gecə sən üçün oxuyayım. Əhəmmiyyəti salavat bər Muhammed o, Ali Muhammed. Allahümme salli ala Muhammed və Ali Muhammed və əccil fərəcəhum. Elə bu gecənin öz əzəməti, böyülüyü ki, insanın ehsasatın müdiriyyət eləyik, məhəbbətin, şoqin, axı, bəşərin müşkülü büyünkü aləmdə budur, şoqinə müdiriyyət eləyəmmik, zoqinə, eşqinə, məhəbbətinə müdiriyyət eləyəmmik. Əsas müşkülü bəşər bugünkü aləmdə, çətinliyi həyatında, o iki bəşərə çətinlik yaradıb, bəşəri heyran qoyub. Bəşəri heyran, ha, avara qoyub bəşəri. Odur ki, bəşər məhəbbətin və eşqin müdiriyyət eləyə bilmiş. Dünya təmayilatı bəşəri hey istiraba salıyır. Zəlzəliyə salıq, titrədik bəşəri, sabit dayana bilmək. Nə cür edəyək bu bəşərin, eşqin, məhəbbətin sabit saxlayaq, həqiqətə çatırdaq, bu gecə ona məna verək. Bu aləm bücürdüyüm, hər nə yesən o şey səni yiyəcək, bir qanun da aləmdə. Nə şey yesən o şey səni yiyəcək, nə cür? İnsanın yeməyi tək bu deyir ki, insan məsələn ətiyi, çürəyi, düyüyü, bu deyir. İnsan bir dəfə fikr deyilik. İnsan bir dəfə məhəbbət də özündən xəşdik. Bir dəfə atifə, ehsas özündən xəşdik. Bunların hamısını insan yey. Həmin ehsas və məhəbbət də insanı yey. İstəyirsən məhəbbət eləyəsən. Kəsə. Amma gərək bunu biləsən, kimə məhəbbət edirsən? Nəyə məhəbbət eləsən? Həmin məhəbbəti ki, yedir deysən, həmin məhəbbət sənin özü deyik. Və burada insan məlum olur ki, nə cür şəxsiyyət tapar, nə əndazı böyüyər, nə hududda böyüyər, nə hududda kiçilər. Bu eşq o məhəbbətlə. Əgər məhəbbətin bir şəxsiyyətə oldu ki, o böyükdir, onun məhəbbətin xəştədün, o aləmdə sən yeyiləcəksən. Ya Allah, Quranda buyuruyor, Peyğəmbər sizə hərisdir. Allah Peyğəmbərin barəsində, sifətinin birində buyuruyor, hərisun əleykum. Peyğəmbər sizə hirs var idi. Hirs bir sifətdir ki, insan doymayın. Məqəd dünyanın hamısını cəmliyə yiyə, deyilər, frankəs doyandı, dünyaya hərisdir. Amma Quran buyuruyor, Peyğəmbər insana hərisdir. İstəyir insanı yesin. Ha? Elə istəyir insanı nə ilə yesin? Yəni insana məhəbbət yedirdik. Peyğəmbər insana məhəbbət yedirdik. İsa istəyir insanları apara öz aləminə. Peyğəmbərin biz bu məhəbbətimizi kimə xəşdiyək? Bu ehsasımızı, atifəmizi kimə xəşdiyək? Ta özümüzü tapaq. Kimə məhəbbət yetirsin odur? Bir də məhəbbəti insan... Dünyanın rənginin dalı sicətdir, dünyanın ünvanının dalı sicətdir, olay dünya. İnsan olay həmin torpaq, məhəbbətin xəşdiyi torpağa, baxıq torpağın rəngini əvəz edirlər bizə.
Qiyafəsini əvəz eləyirlər. Bir dəfə maşin eləyirlər. Bir dəfə xəlçə eləyirlər. Bir dəfə ev eləyirlər. Bu torpaqdır da tamam eşqimizi, məhəbbətimizi, ehsasımızı, atifəmizi hamısını xəşləyib torpağa. Buldu torpağı da. Torpaqdan yuxarı gedəməzsən. Rəng əvəz olub. Bir qovli deyib, eşqə hayi kəsbəyi rəngi buvəd. Eşq nə buvəd? Aqibət nəngi buvəd? Eşq məhəbbəti ki, rəng dalısı icətdir. Aqibət axırı budur ki, nəng olar sənə. Səni yücətməz. Gərək, eşq bir həqiqəti ola, o həqiqət insanı yücərdi. O həqiqəti yiyəsən, həqiqətdə səni yiyə. Eşq bir vilayət bu mənası nədir? Bu işi Qur'an buyuruyor. Qulla əsəlukum əleyhi əcrən illəl məbəddətə fil qurba. Denən əhli beytün məhəbbətin sizdən istəyən, bizdən istəyib məhəbbət xəşləyək Peyğəmbər və əhli beyti Peyğəmbərə. Onların məhəbbəti, onlara məhəbbət yedirdək. Həqiqət aləmində o məhəbbət bizi yiyəcək. Biz əhli beytlə qarışacaq. İnsan əhli beytlə qarışacaq. İnsan əhli beytlə birliyi tapıq, vəhdət tapıq. Qarşı əhli beyt əleyhimüssalama. Əgər məhəbbət həqiqəti olmasa, insanı puç elər. Puç elər. Boşaldar insanı. Dağdar insanı. Allah əhli kitaba buyurur. Ya əhləl kitab, ləstum ələ şey. Ay yəhud, ay nəsara, ay məsihi. Puçsuz. Heç zad yoxuzdur. Niyə? Çün məhəbbət biz xəşlənməyik. Məhəbbət düz müdiriyyət olunmuy. Şok, eşq düz müdiriyyət olunmuy. Gərək bu məhəbbəti düz müdiriyyət eləyəsən. Peyğəmbər öz məhəbbətin fəqat Allaha xəşləyir. Ki buna deyir, tohidlər məhəbbət. Tohid məhəbbətdə ha. Məsələn, bizə deyir, Allah neçədir? Deyir, Allah birdir. Qul huvallahu əhəd. Amma məhəbbətimizdə də Allah birdir. Məhəbbətdə Allah birə çatmışıq. Yox, o cür deyir. Kimi tapa bilərsən aləmdə məhəbbət bir Allaha çata. Fəqət məhəbbəti Allah üçün ola. Fəqət məhəbbətdə Allah da fani ola. Qeyri Allahı qoya kənar. Əsələn, məktəb əhli beyt buna xatirdir. Qulla əsəlukum əleyhi əcrən illəl məvəddətə fil qurba. Bu mənanı istəy insana, ümməti İslamiyə, cami-i İslamiyə bu mənanı verə. Ki hamısı Peyğəmbər və Əhl-i Beyt Peyğəmbərdə fani olalar. Onların məhəbbətləri yiyələr. O çeşmədən içələr. Bu çeşmədən içməlidir, yeməlidir. Peyğəmbər Allahın məhəbbətin elə ki, Quran buyuruyor ki, aləmdə bir dənə düz tir atan gəlib aləmə, o da Peyğəmbərdir. Nə qədər məsələn dünyada şəmşir vuran gəlib durur. Allah Peyğəmbərə deyir, ma rəməytə iz rəməyt. Lakin Allah rəma, sənin kimi düz ox atan aləmə gəlməyib, sənin kimi hədəf vuran aləmə gəlməyib. Niyə? Çünki sənin yerində Allah əyləşibdir. Əsən sən yoxsan, Allah yerində əyləşibdir. Ma rəməytə iz rəməyt, lakin Allah rəma, bir oş torpaq götürək. Müharibədə düşmənin gözün tutey bir oş torpaq atey düşmənə. Allah Peyğəmbərə buyuray, ey Peyğəmbər, toprağı atan mən idim, sən döydün. Mən idim, niyə? Çünki Peyğəmbər hər nəyi var Allaha verib. Allahın eşqidir, Allahın məhəbbətidir. Bu gecə, o gecədir bir təmrin eləyəsən, görəsən nə aləmdir. Bu hədisi oxuyayım sənə. Bu gecənin əhəmiyyətində biləsən ki, nə məclisdə əyləşibsən, eşqi harada xəşləyirsən, məhəbbəti harada xəşləyirsən, hansı aləmdəsən, bir salavat ehsan ilə Muhammed Ali Muhammedə. Allahümme salli ala Muhammed Ali Muhammed. Hədisi nəql eləyən bir kişidir, Fəzl adında, Fəzl ibn-i Rumman. Fəzl ibn-i Rumman deyil. Məhərrəmin əvvəlinci günü, yəni sabah, varid oldum İmam-ı Sadıqın məhzərinə. İmam-ı Sadıq, mən varid olandan sonra bir mənə baxdı, buyurdu, ya Fəzl, eynə kuntəl barihə, Fəzl, keçən gecə hardaydın, niyə mənim evimə gəlməmişdin? Elə bil, Məhərrəmin əvvəl gecəsi, ya hər gecə Həzrətin məhzərinə gediymiş. İmam-ı Sadıq əleyhissalamın məhzərindən istifadə edilmiş. Hala bir gecə getməyib,
İmam buraya eyne kum tel bariha. Çeçen gece dünenki keçdi. Hardaydın benim evime gelmemiştin. Fazl deyip dedim ya Mevlay. İnne fina men iddia rüyete hilal şehril muharrem el bariha. Bizim içimizde bir nefer var, bir kişi keçen gece iddia eledi Muharrem'in evvelinci gecesidir. Ondan o kişi فَاَقَدَ رَجُلٌ مِنَّا اِسْتِمَاءً لِلْبِقَاءِ وَنُّهُ Bir nefer de dedi, bu gece gelin benim evime cem olağın, Nuh'a deyin ağlayağın. Beray Ebu Abdullah Rus, ne mu senin için? Bu gece gelin, evvel gece. Ala ceddikel Hüseyin ve ahli beytihi, ahli beyti Ebu Abdullah'a. Bu ayda musibeti ki İmam Hüseyin'e, ahli beyti İmam Hüseyin'e varid olub. Da'ana ilal huzur vel muşarike, o kişi sesledi cemaati. Ay cemaat gelin benim evime, ay cemaat gelin benim menzilime. Hammı huzura geldi, hammı geldi muşariket eledi. Bekeyna ala musabikum ahlel beyt. Ağladık sübhəcən siz için. Ebu Abdullah Hüseyin'in musibetlerin yad elədi, sübhəcən ağladı. Bu əş, bir tane yaş döymək, bir ah çəkmək. Yüreysə məna verir ya, dünyada nə qədər boş yerə insan ağlayıb, nə qədər boş yerə insan gülüb. Əslən bilməyin nə üçün gülsün, nə üçün ağlasın. Məktəbi tohid, məktəbi şiə, məna verir insanın ağlamağına, gülməyinə. Bəli, bu o mənayı ki, ağlamağı hikayet eləyik qəhri yaridən, qəhri dostdən, qəhri məhbubdən, gülməyi də hikayet eləyik məhəbbəti məhbubdən. Bu aləmdə bu ağlamaq və gülməyə məna vermək, sübhəcət bu cür ağlamağa İmam Sadiq buyurdu, Nəvvərəllahu qəlbək, şərəhəllahu sədrək, Allah qəlbi ışıqlanırsın. Allah sinöy derya eləsin, dəniz eləsin, böyüsün səni. Şərh-i səddab, bax, böyük məqam da Allah Peyğəmbərə buyuray, ələm nəşrəhləkə sədrək, sinöy açmadın. Həzrəti Musa Allaha deyir, Rəbbi şrəhli sədri, Allah mənim sinəmi aç. Yəni, məni Allah böyüd, mənə əzəmət ver, izzət ver, qudrət ver. Çətinliklərin qabağında dayana bilim. İnsanın şərhi sədri olsa çətinliklərə dözər, müsibətlərə dözər, hər bəla gəlsə dözər. Aman oradakı insanın şərhi sədri olmayıb. Balaca şeyin görürsən, gölə bir dənə daş atıysan, ey moc vuray, ey qalxı onun içindən, moc nə deyir, ey moc qalxı içindən. Ha, dalğan vuray, dalğan vuray, bir dənə balaca göl qalxı, amma aparıb atılsın dənizə, min dənə daş at. Orada bir Dalğam qalxı, dəryadır da, dənizdir. İnsanlar bu cür, bəzi insanlar dəniz təkidir. Nə qəbbələ gəlir, heç möhkəm dayanır, heç pərişan döyülər, heç istirab yoxlarıdır, heç sıxıntı yoxlarıdır. Amma bəzi insanlar ki, şəhri sədlər yoxdur, fəri dağıl eylər. Görürsən, səkdi eylik, ölük. Təhəmmülləməyidirsən ki, sənə bu musibət gəldi. Amma onlar ki, Allah adamıdırlar, şəhrisət tamamı bəlaların hamısın, bütün hamısın Peyğəmbər görəydi, Peyğəmbərə pinhan deydi, baraha İmam Hüseyin üçün ağladı, qundaqasını aldı, ağladı. Qundaqasını aldı, gətirib uşağı ki, anadan təzə dünyaya gəlib, başlandı rözəsi, Əba Əbdül Hüseyin buyurdu, özüm sənə vədə veriyəm, özüm səni beşdə aparıram. Allahu Ekber. Ravi dey birdem ki Vəhəb atdan düşdü yerə. Əvvəl nəfər ki özüm Vəhəbin başına çatdırdı bu xanım özü idi. Oturdu ərinin cənazəsinin üstündə bir qanın çəkdi alnınə. Qanın çəkdi bədəninə. Tamam bədəninə qan çəkdi. Vəhəb dedi ki, "Bən məni qoymaydın meydana gedəm. İndi qanımdan oynayırsan." Dedi Vəhəb, "Dünya əvəz olub. Bir qulağa süsən dey həlmin nasir." Hüseyin Cəzləyi görəsən mənim köməkçim var ya yox. Mən Hüseyinə kömək gəlmişəm. Şim dəstur verdi bu xanımı oxladılar.
qanı qarışdı ərinin, ərinin qanına, şəhid oldu. Anası gəldi, anasını da oxladılar. Ana da şəhid oldu, ta çatıb o günə. Birdən Əba Əbdillahi Hüseyn tək qalmışdı. Meydanı Kərbəlada, ravi deyir, gördüm səsli, Həbib ibn-i Məzahir ardasan. Müslim haradasa, Ani İbn-i Urvəbə niyə gəlmədin, sən tək qalibdi. Tək-tək şühədai Kərbəlanı səsləydi ağa, o vəzdəki ağa şühədai Kərbəlanı səsləydi, bir daş attılar deydi mübarək Ondan ətəyim qozadı. Alnının qanın silməyə, ravi deyib, oğu dəydi sinəsin. Dayağı at üstə özün sağlaya bilmədi. Atdan dəydi yerə, bismillah və billah, ələ milləti rəsulillah. Ayi qurbanını oxudu Əba Əbdillahi Hüseyn əleyhissəlam. Səlləllahu ələyk, ya Əba Əbdillah. Sallallahu aleyke ya Ebu Abdullah, sallallahu aleyke ya Ebu Abdullah.